Sizdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Salam dəyərli izləyicilər, şok və şad xəbərlər ilə qarşınızdayıq. Xalq artistindən millət vəkilinə sərt reaksiya. Səsləndirilən fikirlər cəmiyyətdə geniş rezonans doğurub. Uşaqlarımız şəhidlər xiyabanında yatanlardır sözləri ilə diqqət çəkən sənətçi müzakirələrə səbəb olan açıqlamaya cavab verib. Digər mühüm yeniliyə görə baş nazirin qərarı ilə müəyyən şəxslərə hər ay 100 manat ödəniş veriləcək. Bundan başqa bəzi vətəndaş kateqoriyalarının avtobus və metrodan pulsuz istifadə etməsi nəzərdə tutulur. Kimlər bu güzəştlərdən yararlanacaq? Bütün təfərrüatlar və rəsmi açıqlamalar xəbərdə. Bu deputatın verdiyi müsahibəni oxudum və çox heyfsləndim. Xalqın dərdinə xalqın içindən çıxan və xalqın seçdiyi insan qalar. Necə yəni uşaq pulunu müzakirə edən ancaq jurnalistlərdir. Müavinətlər verilir filan beşməkan. Müavinət kömək deməkdir. Hər bir ailəyə iş təcrübəsi olmayan, yetəri qədər işləyib təcrübə yığa bilməyən və yaxud da xəstə olan, həqiqətən də köməyə ehtiyacı olan adamlara verilir. Nocoment az xəbər verir ki, bunu moderator Azza açıqlamasında xalq artisti Afaq Bəşirqızı Milli Məclisinin deputatı Günay Ağamalının uşaq pulu ilə bağlı mübahisəli fikirlərinə cavab olaraq bildirib. Uşaqlar bizim canımızdır, varımızdır, dövlətimizdir. Uşaqlar sabahın əskəridir. Uşaqlarımız şəhidlər xiyabanında yatanlardır. Onların yerinə biz yetişdirməliyik, sabahın əskərini böyütməliyik. Heç dövlət nümayəndəsi, dövlət qulluqçusu belə bir söz deyərmi? Belə bir ifadə işlədərmi? Mən başa düşə bilmirəm, bu hansı vicdana sığır? Bəli, uşaq pulları verilməlidir və veriləcək də. Sadəcə çox az səbr etmək lazımdır ki, müəyyən işlər toparlansın və həllini tapsın. Xanım bu bir dövlət qulluqçusu kimi nə dövləti, nə dövlətçiliyi, nə də sizi namizəd kimi qəbul edib, deputat edən adamları heç vaxt qane etməz. Yadınızda saxlayın, bu xalqdır. Xalqın ən çox istədiyi, ən çox ehtiyacı olan və ən çox danışdığı mövzuya belə laqeyd, belə qulaqardı yanaşmaq olmaz. Siz nə edirsiniz? Siz şir ürəyi yemisiniz. Heç bir bayağı sözünüz, yersiz hərəkətiniz bu xalqın arasına ləxləxə sala bilməyəcək. Yadınızda saxlayın. Əgər həqiqətən də dövlətə və dövlətçiliyə, Azərbaycana sadiq bir insansınızsa, siz danışanda danışığınıza fikir verin və yüz ölçüb, yüz biçin. Necə yəni uşaq pulu versəniz, onun atası işləməyəcək. Arxayın olacaq ki, uşaq pulu alır. Bu nə absurd fikirlərdir. Mən elə bildim ki, lətifə oxuyuram. Həqiqətən də müsahibəni oxuyanda belə zənn etdim ki, mırt vuran bir adamdır, kiminləsə zarafat edir. Siz həm bizim kişilərin, həm də analarımızın hissiyatına toxunursuz. Belə şey olar. Siz Azəri türküsüz. Azəri türkü ömür billah haqsızlıqla vuruşub. Qələbəni də haqqı qoruduğuna və haqqı bərpa etdiyinə görə alıb. Ona görə də tarixlərə gömülüb. Düz deyirsiz, tarixə gömülənlər var, amma qəhrəman kimi yox, layiqsiz adlarla gömülüblər. Hər halda bunu siz daha yaxşı bilərsiniz. Mən bir vətəndaş kimi dövlətini sevən, xalqına qiymət verən və xalqının qarşısında baş əyən, dövlətçiliyini qoruyan, xalq artisti kimi deyirəm ki, ümumiyyətlə bu müsahibə olmayıb və mən bəzi bayağı insanların yerinə xalqımdan, analardan, qadınlardan, qardaşlarımızdan dönə-dönə üzr istəyərdim. Lakin mən bilirəm ki, onlar bu üzrü qəbul etməzlər. Çünki onlar bilirlər ki, mən onlara əsl qiymətlərini verən insanam. Mən Azəri türküyəm, vətənini, torpağını sevən insanam. Hamınıza da bunu tövsiyə edirəm. Uşaq pulu verilməlidir. Cənab Prezidentin bunu edəcəyinə adım kimi əminəm. Bu tezliklə olacaq, bizim körpələrimiz böyüyəcək və çoxalacaq. Bizim xalqımızın sayı milyon deyil, trilyonlara çatacaq. Mən buna inanıram. Yaşasın xalqım deyirəm. Qeyd edək ki, deputat Günay Ağamalı günə doğru verilişində uşaq pulu ilə bağlı mübahisəli məsələlər danışıb. Onun bu müsahibəsi sosial şəbəkələrdə etiraza və insanların kəskin rəylərinə səbəb olub. Bu deputat deyil, bir məxluqdur.
Dövlət orqanlarının işğaldan azad edilmiş ərazilərdə işləyən və ya xidmətdə olan, qeydiyyat ünvanı iş xidmət yerindən 50 kimdən artıq uzaqda yerləşən, hərbi qulluqçulara münasibətdə bu şərt nəzərə alınmadan, əməkdaşları üçün mənzil kirayəsinə görə hər ay 100 manat məbləğində vəsait ödəniləcək. Oxu24.com xəbər verir ki, Baş nazir Əli Əsədov bununla bağlı dövlət orqanlarının işğaldan azad edilmiş ərazilərdə işləyən və ya xidmətdə olan əməkdaşları üçün mənzil kirayəsi xərclərinin ödənilməsi və bununla əlaqədar bəzi məsələlərin tənzimlənməsi haqqında qərar imzalayıb. Qərara əsasən müəyyən edilib. Dövlət orqanlarının işğaldan azad edilmiş ərazilərdə işləyən və ya xidmətdə olan, qeydiyyat ünvanı iş xidmət yerindən 50 kimdən artıq uzaqda yerləşən, hərbi qulluqçulara münasibətdə bu şərt nəzərə alınmadan, əməkdaşları üçün mənzil kirayəsinə görə hər ay 100 manat məbləğində vəsait ödəniləcək. Nəzərdə tutulan vəsait işğaldan azad edilmiş ərazilərdə işləyən və ya xidmətdə olan ailə üzvlərindən yalnız biri üçün ödəniləcək. Nəzərdə tutulan şəxslərlə birlikdə yaşayan və 3 nəfərdən artıq olmamaqla hər bir ailə üzvü üçün 50 manat məbləğində əlavə vəsait ödəniləcək. Dövlət orqanlarının rəhbərlərinə tapşırılıb ki, bu qərarda göstərilən şəxslərin sayı haqqında hər il iyulun 1-nə olan məlumatın işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəlikləri və ya müvafiq ərazidə çoxmənzilli binaların idarə edilməsi sahəsində fəaliyyət göstərən qurumlarla razılaşdırmaqla Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə təqdim edilməsini təmin etsinlər. Bələdiyyə üzvlüyünə namizədə hansı güzəştlər var? Oxu24.com bu dəfə həmin şəxslərə namizəd olduqları müddətdə tətbiq edilən güzəştlə bağlı araşdırma aparıb. Belə ki, bələdiyyə üzvlüyünə namizəd seçki ərazisində ictimai nəqliyyatdan ödənişsiz istifadə edə bilər. Seçki Məcəlləsinin 218 birinci maddəsinə görə bələdiyyə üzvlüyünə namizəd qeydə alındığı gündən seçkilərin yekunları rəsmi dərc edildiyi günədək müvafiq seçki ərazisində gəliş-gediş üçün ictimai nəqliyyatın bütün növlərindən taksi və sifarişli reyslər istisna olmaqla pulsuz istifadə etmək hüququna malikdir. Yerli özünü idarə etmənin həyata keçirilməsinin mühüm formalarından biri də bələdiyyə seçkiləridir. Seçkilər həm də yerli özünü idarə etmə orqanlarının fəaliyyətinin əhali tərəfindən qiymətləndirilməsinə və istiqamətləndirilməsinə, vaxtı çatmış problemlərin aşkara çıxarılıb həll olunması üçün tədbirlər görülməsinə imkan verir, əhalinin sosial fəallığının artmasına kömək edir. Yerli özünü idarə etmənin həyata keçirilmə forması kimi seçkilər, demək olar ki, bütün demokratik dövlətlərdə geniş tətbiq olunur. Respublikamızda bələdiyyə seçkilərinin həyata keçirilməsinin əsas hüquqi bazasını ölkə konstitusiyası 2 iyul 1999-cu ildə qəbul olunmuş bələdiyyələrə seçkilərin qaydaları haqqında Azərbaycan Respublikasının qanunu, 2003-cü ildən isə Azərbaycan Respublikasının seçki məcəlləsi təşkil edir. Bələdiyyələr bir qayda olaraq bələdiyyə iclasından, daimi və başqa komissiyalardan və icra orqanından ibarətdir. Bələdiyyənin hər bir orqanının fəaliyyət qaydası bələdiyyələrin statusu haqqında Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir.